Quran-ı kərimə nəzər saldıqda biz görürük ki, Allah Quranda iki yerdə bildirir ki, əgər bəndələr böyük günahlardan çəkinsələr, Allah onların kiçik günahlarının üstünü örtəcəkdir. Və bu baxımdan alimlər bildirmişlər ki, günahlar böyük və kiçik deyə iki yerə ayrılır. Böyük günah dedikdə konkret olaraq, əgər ayə və hədislərdə hər hansı bir günah böyük deyə göstərilmişdirsə, o böyük günahdır. Bununla yanaşı, əgər hər hansı bir günahı işləyən şəxs haqqında ilahi hədələmə mövcuddursa, yəni həmin günahın ciddi cəzasının olacağı bildirilmişdirsə, bu günah böyük günahdır. Ona görə də böyük günahlardan çəkinmək lazımdır. Bununla yanaşı, əgər insan hər hansı bir günahda israr eləyərsə, bu israr etmə, bu inatkarlıq da etdiyimiz günahı böyük günaha çevirir. Bununla yanaşı, həmçinin günahların əgər cəzası göstərilmişsə, istər bu dünyadakı cəza ola bilər, istərsə də ahirətdəki cəza ola bilər. Belə günahlar da böyük günahlar kateqoriyasına daxildir.